Rayon mərkəzindən uzaq məsafədə yerləşən kəndlərdə mövsümü mineral gübrələrin güzəşli şərtlərlə səyyar satışı davam edir. Bugün Qobustan, Ağsu və Beyləqan rayonlarında səyyar satış keçiriləcək. Həftənin sonuncu satışı isə sabah Qobustan, İsmayıllı və Saatlı rayonlarında olacaq. Yeni qaydalara əsasən gübrə alışında 70% güzəş fermerin fermer kartında olan subsidiya məbləğindən 30% dəyər isə fermerin öz vəsaiti hesabına ödənilir.